erməni mənbələri tərəfindən Rusi sülh məramlı kontingentinin müvəqqəti yerləşdiyi Azərbaycan əraziləri boyunca Güvə vaziyyətin gərginləşdiyi barədə verilən xəbərlər həqiqəti əks etdirmir. Bu barədə Müdafiə Nazirliyi məlumat yayıb, bildirilir ki, mühitəqdə mövqelərin və dislokasiya yerlərinin dəqiqləşdirilməsi aparılır, hər hansı toquşma və ya insident baş verməyib. Erməni mənbələri tərəfindən süni şəkildə vəziyyət şişirdilir. Məqsəd qəsdən isterikaya səbəb ola biləcək ab-hava yaratmaq, ictimaiyyəti çaşdırmaq, yanlış istiqamətdə yönəltməkdən ibarətdir. Narahatlıq və təşviş üçün heç bir əsas yoxdur. Azərbaycan ordusunun bölmələri əməliyyat şəraitinə tam nəzarət eləyir.